Qazaxın şəhid olan 3 hərbiçisinin ölümündən sonra təltif olunduğu medallar ailələrinə təqdim edilib. 20 yaşlı əsgər Orxan Əliyev, 26 yaşlı baş leytenant Elvin Namazov və 32 yaşlı kapitan Mühit Orucov aprel ayının əvvəlində təmas xəttində ermənilərin təxribatının qarşısını alarkən şəhid olublar. Vətən uğrunda canlarından keçən igidlərin göstərdikləri şücaət dövlət tərəfindən yüksək qiymətləndirilib. Prezident İlham Əliyevin sərəncamları ilə rayonun yuxarı salahlı kənd sakini Elvin Namazov vətən uğrunda, Fərəhli kənd sakini Mühit Orucov igidliyə görə, Orxan Əliyev isə hərbi xidmətdə fərqlənməyə görə 3-cü dərəcəli medalla təltif olunub. Müdafiə Nazirliyinin rəsmilərinin iştirakı ilə baş tutan mərasimdə onların keçdiyi qısa və şərəfli ömür yolu örnək olaraq göstərilib, layiq olduqları dövlət təltifləri isə ailələrinə təqdim olunub. Döyüş yoldaşları həmişə onun qəhrəmanlığından, mərdliyindən danışırdı. Qoçaq, yiğit, vətənini sevən, sirrini verməyən, bir dəfə də o getdiyi əməliyyatlardan bir xəbər verməyən bir oğlan idi. Mənim oğlum şəhid olub, iki oğlumu da şəhid olmağa qurban verərdim torpağı. Mən elə deməzdim. Şəxsən mənim bir oğlum qalıb, bu mənim varisimdir. Mən torpaq oğlumda özüm gedib qurban verərdim. Gülnar Fazilqızı, Rahim İbrahimoğlu, Qazax.